İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif altılıq ölkələri ilə tarixi nüvə razılaşması əldə olunduqdan bir gün sonra vətəninə qayıdıb. Zərif və danışıqlardakı İran heyətinin digər diplomatları hava limanında İran rəsmiləri tərəfindən qarşılanıb. Jurnalistlərə açıqlama verən İranın Xarici İşlər Naziri bildirib ki, nüvə razılaşması ölkənin irəli getməsinə imkan yaradacaq. Bizim gələcək planlarımıza əsasən elm və texnologiya sahəsində inkişaf etdirdiyimiz ən təkmil vasitələrin və alimlərimizin köməyi ilə, eləcə də ən yaxşı dünya texnologiyalarına tətbiq etməklə kommersiyalaşdırılmış uran zənginləşdirilməsi sahəsində irəli gedəcəyik. Eyni zamanda xalqımıza qarşı təzyiq edici sanksiyalar aradan qaldırılacaq.